Azər bir tapmacamı cavab verginə görüb, kimə gedib seyr edə bilərik ki, bizə maraqlı adət-ənənələrdən danışsın? Heydərlə kəndçi. Əlbəttə ki, kəndlərə gedib seyr edək və kəndçi elə Heydər də görək kənddə nə var, nə yox. Heydər, hər vaxtın xeyir, nə var, nə yox kənddə, buyur. Sabahınız xeyir, mən də sizi salamlayıram, bayram təbrik edirəm hamını. Bayram günündə yeni ev tikənləri təbrikə gedərlər. Yeni ev tikənlər də çalışır ki, Novruz bayramına qədər öz evlərində yerləşsinlər. İnama görə bayramı öz evində keçirmək ailəyə uğur, xoşbəxtliyi gətirir. Qohum əqrəbə, tanışlar isə hədiyyələrlə, bayram sovqatları ilə ailəyə qonaq gedərlər. Xoş günlər, can sağlığı arzulayarlar. Bunu isə Fira həmişə olaraq ən birinci mən görürəm. Çünki Bakı kəndlərini gəzən tək mənə. Əlbəttə, odur ki, elə gəlin Heydər, kəndçi Heydərimizin təqdimatında kəndçini izləyək. Novruz qədim və böyük bayram olduğu kimi yazın gəlişi ilə əlaqədar olaraq qədimlərdən bəri xalqımız bu bayramı qeyd edirlər. Bəli, bu gün də kəndçi olaraq gəlmişəm Bakı kəndlərinin birinə qonaq. Odur ki, bizi izləməyə davam edin. Zirədə qonağıq. Zirədə söylədiyim kimi, ikinci dəfə qonağı axı. Cahangeş Balaxanlı, Saboyu Xırdalanlı, Elşən Balaxanlı, Mirfəriz Zirəli. Balaxanlı da necə qeyd olunub bu bayram, Novruz bayramı? Bütün kəndlər necə Balaxanlı da elə. Belə ocaq, mələ, meyxana deməyə elə ocağın qırağında öyrənmişik. Valla, mələ, otururdu, xırda-xırda böyüklər deyirdilər, bizdən böyüklər. Biz də elə ocağın qırağında öyrənirdik. Buradan bütün Azərbaycan xalqını bayram münasibəti ilə təbrik edirəm. Hamına uzun ömür, can sağlığı arzu edirəm. Azərbaycan xalqını da salamlayıram bayram münasibəti ilə. Hər bir kəsin bayramını təbrik edirəm. Mən də salamlayıram qardaşlar kimi. Həm də təbrik edirəm bayramımızı. İnşallah uğurlu, düşərli, bərəkətli olsun. Qədim bayramımızı qeyd ediriksə, elə bu meyxana da bizim qədim folklorumuzdur. Mən tutan tutur sözün ləzzət tamını, siz də görün Elşənin ilhamını, biixtiyar valeh edir hamını, səmimi rəftar Bakı kəndlərində. Çərşəndəni qeyd eləyir hər adam, belə güləriz həyatı eləyək davam. İstəyir meyxana, istəyir muğam, çoxdur sənətkar Bakı kəndlərində. Burada ömür sürsən adamı cəlb edir, gözlərinlə görsən adamı cəlb edir. Hansı həyətə girsən adamı cəlb edir, meynəli tal var Bakı kəndlərində. Burada kimsə özünü saymayır qıraq, sən də görərsən gəlib olsan qonaq. Bakı müasir olsa da əvvəlki çağ görsən. Səni raşkar Bakı kəndlərində, gör səni raşkar Bakı kəndlərində. Əmeyxananı özmə seçmişəm peşə, Cahangeş də bizi apardı keçmişə. Bilən bilib rol oynayıb həmmişə, abır həya ar Bakı kəndlərində. Sözlərinin var dəyəri deyirlər, tərif eyləyib xəzəri deyirlər. Bakıya küləylər şəhəri deyirlər, əsir gilavar Bakı kəndlərində. Biz elə gilavar aya öyrənmişik, biz elə gilavar aya öyrənmişik, qəndə öyrəşib çaya öyrənmişik, biz ki Bakılı yaya öyrənmişik, çox az düşür qar Bakı kəndlərində. Məsləhətim var mənim sənə Heydər, sən Bakı kəndlərini çəkirsən əgər, bu qədər avara qalma ginan kənd şəhər, özvə vaxt. Bakı kəndlərində. Novruzdan da versə xəbər neyniyər, bağında var sənin bəhər neyniyər, qonşu qonşu olsa çəpər neyniyər, edir eytibar Bakı kəndlərində. Bir dənə Novruz bayramında, bir dənə adət ənənəmizdən də, bir dənə meyxana deyək. Yada düşürər adətimiz baharda, yada düşürər adətimiz baharda, əcəb qonaqlar gəlib istiqanlı, ləzzət eləyir meyxana canlı canlı, zirəli Xırdalanlı, iki balaxanlı, bizim tutur söhbətimiz baharda. İzləmişik o yan Azərbaycanı, qışda sizə qucağın açıb balaxanı, bugün də zirənin olmuşuq mehmanı, var imiş biz qismətimiz baharda, yenə var imiş qismətimiz baharda. Bahar həqiqətən gözəl fəsildir, yoxdur bir ona tən gözəl fəsildir, fəsillər içrə ən gözəl fəsildir, yaxşı olur vəziyyətimiz baharda. Çərşənbədür dərdin ocaq dərdidir, ailə var ki dərdi uşaq dərdidir, bizim dərdimiz Qarabağ dərdidir,
bitər bir gün həsrətimiz baharda. Yola verərik biz bugünkü axşamı, bayram vaxtı hamısı yandırır şamı. Meyxana ilə qarşıladıq bayramı, dincəlir əksəriyyət baharda. Harda halallıq var, orada ruzi var, belə xeyirli gəlsin hər gələn bahar. Bayram tədbirləri ilə əlaqədar, boş dayanmır heyətimiz baharda. Gəlin olun qonağımız hər yaz bizim, çox sizin olsun eybi yox az bizim. Qışda olar vəziyyətimiz saz bizim, olsa əgər zəhmətimiz baharda. Ay eydər hər cür imtahandan keçək, ortada tonqal var ayandan keçək. Bir-birimizdən ötürü candan keçək, canlanırsa təbiətimiz baharda. Günəş hərarəti əritcək buzu, 8-idir mən deyəcəm 9-u, 8-idir mən deyəcəm 9-u. Meyxana ilə qarşıladıq Novruzu, 1-10 olar hörmətimiz baharda. Baharı qış üçün tələ zənn eləyirik, yazı yeni bir mərhələ zənn eləyirik. Elə gözəl keçir, elə zənn eləyirik, uzanır ömür müddəti baharda. Seyid sənin götür qoy və gələy biz, baxmağa qamət və boy və gələy biz. Bu həyətə inşallah toy və gələy biz, deyək düşüb fürsətimiz baharda. Bahar bayramı o qədər gözəldi, bir mövzu da heydər ağlıma gəldi. Bir gözəlliyi də çosa da keçəldi, bir gözəlliyi də çosa da keçəldi. Hər şeyə var diqqətimiz baharda. Şair mənim boyda olar ayəşən, yaxşı götür qoy da olar ayəşən. Toy deyirsən toy da olar ayəşən, sizə də çatar dəvətimiz baharda. Saat 8 oldu, hamı ayıldı, səs sorağı hər yana lap yayıldı. Mart ayında torpağımız ayıldı, ələ gələcək nemətimiz baharda. Uğurumuzun üstünə uğur gəlsin, bütün Azərbaycan xalqına da uğurlar arzu edirik. Can sağlığı, bol, ruzu, nemət arzulayırıq. Ağırlığımız ocaqda yansın.